Doğrusu görüntülərə baxdıqda müşahidə etdiklərimizin kənddə yoxsa şəhərdə olduğunu anlamaqda çətinlik çəkdik. Söhbət Gürcüstan ərazisində soydaşlarımızın məskunlaşdığı 32 min əhalisi olan Qaraçöp mahalından hazırki adı ilə desək Yolmuğanlı kəndindən gedir. Bu kəndin problemləri də az qala kəndin özündən böyük görünür. Maraqlıdır ki, kəndin icra nümayəndəsi problemləri həll etmək əvəzinə hətta səfirimizin bölgəyə gəlməsinə mane olur. Əməkdaşımızın reportajını təqdim edirik. İstər Çar Rusiyası, istərsə də Sovet dövründə Gürcüstanın Qaraçöp mahalı heyvandarlığı ilə məşhur olub. Uzağa getməyək, cəmi 3 il əvvəl həc ziyarəti zamanı Məkkədə kəsilən qurbanlıq qoyunların 80-90% Qaraçöp mahalından aparıldı. Amma son 2 ildə örüş sahələrinin əllərindən alınması kənd sakinlərinin mülkünsüzləşməsinə səbəb olub. Vaxtilə bu kəndin torpaqları David Qaraca kilsə kompleksinə qədər uzanardı. Kəndin əsas məşğuliyyəti heyvandarlıq idi. Ən kasıbının qapısında 5-6 baş iri buynuzlu, 100-200 xırda buynuzlu heyvan olardı. İndi isə kəndin torpaqları satıldığından bir səpiş belə saxlamaq imkanları yoxdur. Ailədə bir 15 baş qoyun var, onu da siz özünüz şahid olduğunuz hansı vəziyyətdə saxlanır. Maddi cəhətdən onun gəliri gedirini ödəmir. 1000 baş qoyunu varsa, saxlayırsa, hesab elə 70 min dollara baş əyilir. Heç cür mümkün deyil. O cəhətə çatıb ki, bunu da saxlamaq mümkün deyil. Gürcüstan qanunlarına görə sərhədyanı bölgələrdə torpaqların özəlləşməsi qadağandır. Bu qanun vaxtilə Prezident Komsakhurtyanın təşəbbüsü ilə qəbul edilib. Ehtimal olunur ki, burada məqsəd sərhəd bölgələrində yaşayan azərbaycanlıların bu torpaqlara sahib olmasını əngəlləmək olur. Üstəlik 2005-ci ildə qəbul edilmiş digər qanun örüş sahələrinin satılmasını qadağan edir. Bu qanunlar azərbaycanlılara öz torpaqlarını özəlləşdirməyə mane olsa da, 2011-ci ildə kəndlilərin torpaqları müəmmalı şəkildə Georgian Tir şirkətinə satılıb və tikanlı məftillərlə kənddən ayrılıb. Göründüyü kimi, kəndin ən yüksək nöqtələrinə silahlı postlar qoyulub. Görəsən, kəndin ovuc kimi göründüyü və müasir ötürücülərlə təchiz olunmuş bu postlar sadəcə əkin sahələrini qorumaq üçün mü qoyulub? Bizim dörd yanımızı yezidlərin dörd yanını cızlayan kimi cızlayırlar, biz havada qalmışdıq. Dörd tufarın içində qalmışdıq. Əkinimiz yox, səpirimiz yox, aylıq yox, donluq yox, bir haqq hesab yox. Hər yolda bir mezzat, saldat, merisiyə dur, əlində avtomat. Ağır gedən kim deyir, gəlmə, verəcəm, səni strilyat budur, deyirik. Nə ağdın var ki, bir metro önə keçdin, yamalın olacaq. Yadın ya da gəlmənin altı itirəcəklər. Reis böyük yığmış qalxı. At saxlama, eşək saxlama, mal saxlama, toğ saxlama, bənə saxlasın, nə ilə dolaşsa bir cəmağa. Kəndlilərin dəfələrlə Saqareco rayon rəhbərliyinə və Gürcüstan parlamentinin etdiyi şikayətlər nəticəsiz qalıb. Rayon icra hakimiyyəti əvvəlcə kəndə 180 hektar otlaq sahəsi ayrılacağını vəd etsə də, sonradan fikrini dəyişib. Hətta Daşınmaz Əmlak Komitəsi şikayətçilərin özünü məhkəməyə verib. 26 adamın adınla imza yazdım, məktub yazdım. Birimizin evimizi aradılar, şəxsən bana 3 dəfə düşür öllədilər, bu belədir, o elədir. Sən bu, niyə yazdın bu işləri? Deyirəm, mənim ailəm lazımdır, dolanma lazımdır, mənim hökumət yer ver. Mən bir nəyi saxlaya bilmirəm, südə kimin qapısını etməliyəm? Bir nəyim vardı, onu da satmışam. İndi hansı kim, oradan birisi ki, süd istəyirsən almağa, qatılsın, yemək, onu biz tapanmırıq. Kənki kimi yaşamır da, eyni şəhərli. Şəhəri kimdə şəhərətimizdə, zavod burada yox, başqa bir iş burada yox ki, gedəsən məhb, adı fəhləli yox, cəhənnəm gedə fəhləli edəyim. Hələ SSR dövründə adı dəyişdirilərək Yormuğanlı kəndi adlandırılan Qaraçöp mahalı, əhalisinin sayına görə doğrudan da Gürcüstanın bir neçə şəhər və qəsəbələrindən böyükdür. Elə problemləri də. Son vaxtlara qədər kənddə nə qaz olub, nə də su. 3 il əvvəl bura Azərbaycan Dövlət Neft Şirkəti tərəfindən qaz və su xətti çəkilsə də, əhalinin əksəriyyəti ondan istifadə edə bilmir. Çünki qazı evə çəkmək üçün əlavə pul tələb olunur. Hava axdı, qaz çəkilibdir. Qazın dolku figurası var, şəkili var. Çəkəmir, nör. Hökmü. Baha başa əlin. Yollarla yaparıblı gediblər. Bir 5 metro çəkəndə deyir ki, 500 manat ver, 600 manat ver. Hardan ala? Bu pensiyalı, 100 manat pensiyalı, 600 manatı hardan alsın ki 600 manatı? Qaldırsın, qaz keçirsin. 600 manat nədir? 30 metruya mənim qardaşım 700 manat verdi. Mənim övmə də 150 metrodur. Görün nə boyda pul istəyir. Suat əsas bizə lazım suvarma. Çünki qapımızda heç olmasa əkinimizi, o qartof səpəri, pomidor səpəri, göy göyərçi səpəri, onunla cəmaat dolanar. İçmək suyumuz yoxdur, çətini çəkər, arvatlar yığılırlar. 10 dənə arvat gedirsə, axşama zorla gəlir. Kişilər deyir, görən arvat arı yolda, arvat gedir, bulağın başı odur. Nəzikə su axır, nəzik.
O da deyir ki, 2 kilometre, 7 kilometre, 2 kilometre eləyir özüm ölüm. 32 min əhalisi olan Qaraçöpün xəstəxanası və təcili yardımı da yoxdur. Rayon mərkəzindən 30-40 kilometre kənarda yerləşən kənddən xəstəxanaya aparılan xəstələrin əksəriyyəti yoldaca keçinir. Bizə bir dənə maşın vermirlər ki, bu kənd nəxoşlayan azdan, bax, neçə min əhalidir, nəxoşlayanı 40-50 kilometre yoldur. Ha, elif, gedənəsən, gedənəsən yolda çox sarvatlar ölür. Şah qarında ölür. İnsanlar orada zədələnir. Kənd sakinləri bütün problemlərin yerli icra nümayəndələrindən qaynaqlandığını iddia edirlər. O qavırdan bəri boylanmalar bu Qaraçöl yerindədim, yoxsa sürülüb gedib. Səs alınandan bəri bir dəfə də olsa bizim icraya, rayonun rəhbəri bir dəfə gəlib baxmır ki, bizim Yorumqallı kəndi, bizə mənə səs verən, məni rəhbər seçən, məni deputat seçən, məni prezident seçən, harada yaşayırmı yoxsa qırılı, yoxdur, köçüb. Bizim rəhbərlər satdılar, rəhbərlər bizə kömək vurmadılar. Hasını getdi, rəhbər qoydu, bizə tormuz vurdu. Kənd icra nümayəndələri və rayon icra hakimiyyətinin təmsilçiləri isə məsələ ilə bağlı danışmaqdan imtina etdilər. Yunus dayının dediyi tormoz məsələsində isə deyəsən həqiqət var. Məsələn, bu ilin yanvar ayında Qaraçöbə gəlmək istəyən Azərbaycanın Gürcüstandakı səfirinə elə yerli icra nümayəndəsi mane olub. Bu da icra nümayəndəsinin etirafı. 20 yanvarda prezident gələrdi ki, gəldi görsün, dedim gəlmir. Gəlsən, dedim, başını qatıracaq səndir. Dedi, niyə? Səfirə. Dedim, gəldim. Bu etirafın qarşısında daha nə deyəsən? Bu yerdə adamın ağlına gələn yalnız sapı özümüzdən olan baltalar məsələsi olur. Zülfüqar Xeyirxəbər, Rəşad Əli İskəndərov, Space, Gürcüstan, Qaraçöy.